Qızlar hamının evində mütləq olmalı olacaq nanə cöhər kimi istifadə ediblsə bilir. Yəni bizim demək olar ki evimizdən əsri olmur. Baxın bitir, yenə alacağam. Hər aptekdə var. Yaşa görə soruşursunuz neçə damcı yarı stəkan suya əlavə olunur və içilir. Deməli mədə spazmlarında, mədə sancılarında, bağırsaqlardakı problemlər, çöpdə, yəni nə baş verirsə, soyuq dəymə ilə bağlı mədə sancıları, bağırsaq sancıları olursa, bunu mütləq istifadə edin. Məsələn, mən 15 damcı yarı stəkan suya salıram və içirəm, biraz keçsin. Yəni o mədədəki olan problem, bağırsaqda hamısı anında yox olur. Ona görə də mən bunu çox yəni, uzun müddətdə istifadə edirəm. İstədim sizinlə də paylaşam. Bilirsiniz ki, insanlar tərliyir, kondisioner, soyuq, isti, soyuq, isti və sancılar olmuş olur. Baxın, o sancılar çox köməkdir. Özünüz də görəcəksiniz və əlbəttə ki, yaşa uyğun aptekarla danışın, sizə deyəcək nə qədər damcı salınmalıdır. Məsələn, böyüklər üçün, səhv etmirəmsə, 10-15-dir. Balacalar üçün 4-5 damcı bəs edir. Həmin dəqiqə sancını götürür, istifadə edənlər də yaza bilər ki, onlar da necə bir təsir edibdir. Görsünlər ki, həqiqətən də bu çox xeyirlidir və kömək edəcək sizin anında sağalmağınıza.